Vətəni vətən edən qana bulanmış torpaqdır. Torpaq uğrunda gözünü qırpadan, ölümün gözünə dik baxan oğul və qızlarımızı yad etmək, xatirəsini əziz tutmaq isə hər birimizin müqəddəs borcudur. Canlarından keçməklə, xalqın qəhrəmanlıq dastanını, azadlığını canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Şəhidlər ölməz, vətən bölünməz. Bu sözlərin necə də böyük gerçək olduğunu bizə yaşadan qəhrəman şəhidlərimizdən biri də Azərbaycanın bütövlüyü uğrundan canını fəda edən Qasımov Nicat Elşənoğludur. O, 1991-ci il oktyabrın 17-sində Gəncə şəhərində anadan olmuşdur. 1997-ci ildə Nizami Gəncəvi adına 11 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olur. 9 illik təhsilini başa vurduqdan sonra Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli hərbi xidmətdə olur. 2011-ci ildə hərbi xidmətdən qayıtdıqdan sonra 2 il N saylı hərbi hissədə istilik sistemi üzrə operator vəzifəsində işləyir. Tovuz hadisələri baş verdikdə könüllü olaraq hərbiyə yazılır. Nicat Qasımov həyat yoldaşını və 2 az yaşlı evlatlarını doğmalarına əmanət edərək 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad olunması və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı könüllü olaraq cəbhəyə yollanır. Kəlbəcər, Mürovdağ yüksəkliyi uğrunda gedən döyüşlərdə iştirak edir və oktyabrın 2-sində şəhidlik zirvəsinə ucalır. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəfli yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamına əsasən Nicat Qasımov ölümündən sonra Vətən uğrunda medalı ilə, Kəlbəcərin azad olunmasına görə medalı ilə və döyüşdə fərqlənməyə görə medalı ilə tərtib olunmuşdur. İllər keçəcək, lakin şəhidlərimiz unudulmayacaq. Şəhadətiniz mübarək, Vətən oğulları.